başına. Yallah yorul başı, çatak mənzil başına. Xeyir gedir qabaqda, yola dikib gözünü, dalınca şər yeriyir. Xəbəri yox özünün, xeyri nələ gözləyir. Bundan xəbəri yoxdur, şərin bardağındakı sudan xəbəri yoxdur. Bizə vurdun, yeçim. Vermə. Biləzun sağ yadına, mən də içdim dadına. Sən də yeti, iç dadına. Yox. Bu daş qaşda çətin ki, Allahdan sən başını görürə çox qoçaqsan. Burada benim şəhərdə əlimdən alacaqsan. Bizə qurtum, yox. Su, su, bizə damcı su. Çox da mənə yalvarır, görürsən. Yaxşı, mən sənə söyləyirəm bu axır nəfəs. Ancaq gözlərini alaraq əvəzində. Bakıda, Gəncədə və Azərbaycanın digər şəhərlərində
çox sayılı müzəlmə abidələri mövcuddur. Onlarla müzeylər, təşkilatlar, küçələr, rayonlar var. Nizami abidələri Rusiyalı Çeboksari, Sankt-Peterburg, Moskva şəhərlərində, Özbəkistanın paytaxtı Daşkənd şəhərində və eləcə də İtaliyanın paytaxtı Romada quraşdırılır. Merkuri'də Nizami adına bir krater var. 700'ün poemasını Mehmet İbrahim tərcümə etmişdi. Suallar. Öz əsərini qəhrəman seçmişdir. İskəndərin müharibələrini
səbəbi xalqlarının genişləndirmə deyil. Dünyasının da xalqlarının həyat tərzinə məşğul olub, onların maliki və mənəvi yardım göstərməkdir. Nizami bəzi əsərdə İskəndərin bütün müsbət cəhətlərini təqdim etmişdir. Şairin fikrincə, onun ağlını, səxavətini, zəhnini, zəhmət sevən, ağır təbiətli, sözü öz yerində danışan, məharətli olmadan, hocaların sözü ilə iş görə və hər vaxt Allahın təqdimatı atarmaq olmaz. İskəndər xeyxatlı bədələsi dərk etmələr üçün səfərə çıxır. O İranı, Rovu, Hindistanı, Çinli, yaxın və ortaq çölkələr gəlmişdir. O gəzdiyi yerə İskəndərin qarşısını kəsəndə, daim onun sevimli və kədər qaçan ən dəhşətli qüvvə.
olmayınca insan tam mənada azad ve xoşbəxt ola bilməz. İskender saadete yapılır irəli gəlir. İskender öz uğurlarında sevinç hissi duya bilmir. En son aşamda ölüm hakkında fikirleri onun karşısını kəsəndə sevindiğini kədər sevindir. Belə rəvayət edirlər ki, İskender deyil suyu tapır və bir zaman bu sudan qaldırıb içmək istəyirdi. Göydən bir quş qanadlanaraq suyu yeri tutur. İskender çox hirslənir. O, oxunu çıxarıb quşu vurmaq istəyəndə qayaların arasında bir səs edir. Ey hökümdar, bir vaxt mən də sənin kimi ölümsüz olmaq istəyirdim. Mən də bu sudan içdim. Amma indi görürəm, heç də yaxşı etməmişəm. Bütün azizlərin, onun azar ördoğlarla bir tək hələ mən yaşayıram. Onların bu dünyadan köçdüyünü görmək çox çətindir. Bu sözləri işdən İskender dilli suni itmiş. O, əl boşluğuna qayıdır. İskender bir şey dərindən aydın olur ki, bu dünyada əbədi qalmaq mümkün deyil. Hamı bu dünyadan köçərsə, bir adamın əbədi qalması mümkündür. Bu hikməti dərk edən ölməzli ideyasına bir dəfə əl çəkir. O düşünür ki, insan öz yoxsulluğunu xilaf etməməlidir. Məhz bu həqiqət çərçivəsində yaşamalı və öz həyatını səhv etməlidir. Bildiyimiz kimi İskender Nəmə poemasında şairin yüksək vətənpərvərlik hissləri öz əksini tapmışdır. Bu vətənpərvərlik ideyalarının ən bariz təmsilcisi şairin dərin sevgi duyğuları ilə yaratdığı bərdə hakim Nüşabə surətidir. Nüşabə Xosrov Bəkirin poemasında rast gəldiyimiz məhəbbətli surətinin davamıdır. Nizami, mərd, iradəli və ağlı və bacarıqlı bərdə hökmdarı Nüşabə obrazını yaratmaqla yeni tipli dövlət başçısında ədalətli quruluşunda söhbət açmışdır. Nüşabə çox ağıllı qadın şəhzadədir. O xalqını, vətənini müdafiə etmək üçün İskəndərin yürüyüşlərini hələ əvvəlcədən izləyir, onun məqsədini əvvəlcədən müəyyənləşdirməyə çalışırdı. Buna görə də İskəndərlə ilk görüşündə özünün mərd və igid olduğunu padişaha bildirdi. Erkək bir əqliyəm olsam da qadın, hər şey bəllidir mənə dünyanın. Mən də bir aslanam, düşünsən bir az, aslanın erkəyi dişlisi olmaz. Birinci məclisdə Nüşabə, müdrikliyi, mətanəti, qeyrəti, ikinci məclisin təsvirində isə İskəndərin lütfkarlığı, igidliyini və təmkinliyini ön plana çəkdirir. Gəlin dostlarınız, Fərman və Ayanın timsalında İskəndər və Nüşabənin görüş səhnəsini izləyir. Hazırlıq görüncə, ucadır göyə, yol aldır saraya, elçiyəm deyə. Elə ki, saraya çox yaxın gəldik, yolun zəhmətindən biraz incəldi. Göylərə baş vuran bir saray gördü, onu yerlər öpür, göylər öpürdü. Xidmətçi qadınlar onu gördülər, qaçıb Nüşabəyə verdilər xəbər. Rum tacirdarının şən dərgahından, ölkəmiz alıbdır şənlikdən nişan. Ağıllı bir elçi gəlmişdir bizə, Rum şanında xəbər gətirmiş sizə. Ağın mədənlidir başdan ayağa, bənzəyir tanrıdan yanan çırağa. Padişah taxtına oturdu xoşal, əlində ətirli gözəl portağal. Əmr etdi padişahlar ayını üzrə, İskəndər elçi gəlsin üzrə. Elçi çox sürətlə girdi qapıdan, qondu taxt üstünə o qorxmaz aslan. Belində rəqın saçsın həkəmər, elçi də etmədi səzdə İskəndər. O gözəl sarayda bir hikmət gördü, sevimli bir saray, bir zənnət gördü. Elçinin tutduğu uğursuz işə, Nüşabə pərt olub düşdü təşmişə. Bu dilə, kişiyə indi nə demək? Qoyulan ailə əməl etməmək, həddini qalqmaq gərəkdir ona. Bu elçi saymır bizi baxsama. Nüşabə baxıda düşər əşəkə, o bişmiş qızını vurdu mərkə. Diqqətlə baxıda tanıdı birdən, taxtında yer verdi qəlbi ol düşən. Bildi ki, İskəndərdir, dolaşır ona, taxtında oturmaq yaraşır ona. Yetdi mavi göy saadəti ilə onun tərifini gətirdi dilə. Salamlar bitincə dedi, ey cəsur padişah, eşq olsun sənə. Elçilik edirsən özün özünə, mənə saf ürəyim, söyləyim belə. Bu başlar şəhalə, uzasayan da. Bir elçi deyilsən, hökum verənsən,
hökümlər əsr edirsən, belə rəftar yalnız padişahda olar. İskəndər dinlədi onu hörmətlə, bir cavab verməkdən qalar qaciz, qorxudan saraldı bir saman kimi, suğundu Allaha tutulan kimi, müşabəyə gördü ki, o qızın aslan pozulub, açılıb, düşdü ucadan, dedi. Ey uğurlu böyük tacdar, zəmanə başlara çox oyuq açar, düşünmə hörmətim, çox vurğunu bil, bu ev öz evindir, başqa yer deyil, tərəkliş edirəm sənə hər zaman, ya orada, ya burada, bəndəyəm inan. Ey kəptinətliyəm, olsam da qadın, hər şey bəllidir, mənə dünyanın. Mən də biraz salam düşünsən, biraz aslan erkəyin dişisi olma. İskəndər düşündü. Qadın da olsam salam, ürək bir erkək ağlı ilə parlar. Bax belə işlər görən qadına, pərlər, aferin söylər adına. Qadınlar olmasın geri çox cəsur. Dişi aslanlarda kin kəski olur. Yüngüldür təklə qadının başı, kişi ölçüsü ilə durmaz yaxşı. Nüşabə xidmətə bağlandı kəmər, əmr etdi durmayıb gözəl pərilər. Şahlara yaraşan bir sıfır atsın, ortaya hər çeşid yeməkdən satsın. Bir xonça qoyuldu güneşdən parlar, içində dörd büllür kəsər qoyaraq. Birilər o birindən qızıldan dolmuş, biridir birinə yağlıq qoyulmuş. Elə ki uzandı əllər sıfraya, aldılar açıldı təyəm yeməyə, Nüşabə dedi. Ey böyük hökümran, yiyiniz ən dadlı bu quşlardan. İskəndər söylədi. Ey sadə dilbər, ölçüsüz söyləmə, tökməyə sən tər. Düzmüsən süfrəmə almaz, yağud, dün. Daş-qaş yeyilər mi? Bu nə deməkdir? Daşı da yeyər mi? Ağıllı insan. Bu rəngi, təbiət, həzm etməz, nan. Eylə bir yemək ver, mədəniz dolsun. Rəhbətlə ona əl uzatmaq olsun. Nüşabə gülərək söylədi şaha. Daşı ki, polada yolu yox da, faydasız yaramaq belə daşdır. Bu qədər vuruşmaq, çatışmaq deyil. İndi ki, yeməyə yaramaz bu daş. Yollardan daşları almaq lazımkən. Daşı daşı da qoyursan nədən? Yeməkdən əl çəkdi o polad bədən, dedi. Ey xarımlar, xarım qadın! Güvvətdə erkəkdən uzadır adın. Doğru söylədim ki, belə gövfərlər. Hər sərraf ancaq bir daş alar ələ. O zaman doğru olardı sözüm. Öncə bu daş-daşdan qaçaydın özüm. Bununla bərabər diqqət edincə, sözlərin yerlidir, doğrudur məncə. Eşq olsun fikri sağlam qadına. Mərdliyin yolunu göstərir mənə. Ey uzaq görən qız, gəl məni dinlə. Qızıl kisəsinin nəsiyyətinlə ataram bir kərə torpaqlara mən. Qızılı torpaqdır təbii mədən. Sonra müşahidənin yağlıq dudağı, yağlıqla bəzədi bütün torpağı. Əmr etdi xonçaya qoydu yemək, ayağa qalxdı tez yemək bitərkən. Gedərkən müşahidə bağladı peyman, İskəndər verməsin mülkünə ziyan. Vəsiqə yazmağa şah verdi fərman, o zənnətdən çıxıb getdi hökmürə. Nüşabə bununla İskəndərə nahaqdan törməkdən, ölkələr fəthetmək fikrindən çəkindirir. O cündən qadın hökmdarı, uzaq görənlik, aidiyyət və dirəkliyinə heyran qalır, onun ölkəsini heç bir ziyan vurmadan uzaqlaşır. Və müşavə ilə hər peynək bağlayıb, hər çətinlikdə ona köpək edəcəyinə söz verir. Xoşbəxtliklər ölkəsi. İskəndər bu yerlərdə bir qədər qalmışdan sonra onun yeri heç qəsindən olmayan bir ölkəyə çıxır. Bu ölkənin havası, insanı fəaliyyət verməzdir. Hər tərəf bağ, bağlar, meydənin bolluğundan ağacların başı yerə dəyir. Taxıl zəmilərin ucu bucağı yoxdur. İskəndər bu ölkənin padişahını axtarırdı. O bir neçə ailəmə bu şəhərə yollandı. Hökümdarı təsirləndirən odur ki, beşik qədər abad olan bu sirli ölkənin nə darvazası, nə qalası, nə də keşişçisi vardır. İskəndər görür ki, dükkanlar və ambarlar hər cür nemətlə doludur. Ancaq qapısı açıq olan bu dükkanlar və ambarlarda satıcılar yoxdur. Hər kəs oraya sərbəstə daxil olur, ehtiyac olduğu şey götürür.
üçün ürəklərini sıxırlar. İskəndəri gözəl bəzərmiş bir qəsrə apardılar. Və qonaq qabağına hər cür nemətlə dolu süt. Bəhram şartı içində, yəni içki var. Onda üstünü düzəldirsəniz belə. Bu bəhram şartı bir yeri gözəldir. Onda o düşabədir. İskəndər. Suanızı verin. İskəndər nəyə xoşbaxtı? Xoşbaxtlıqlar ölçəsi xətə ifadə. Allah bizdən soruşmayacaq ki, biz niyə yüksək ballar toplamadıq, dinistə yüksək ballarla girmədik. Yox, Allah bizdən soruşacaq ki, bu nizamlı fikirlərdir. Allah bizdən soruşacaq ki, niyə çalışmadınız, niyə müəllimə deyilən, verilən tapşırıqları yerinə yetirmədiniz. Bu, nizami fikridir, nizami filosofiyasıdır. Nizami öz İlyasın öz rəqəmini nizami götürmüşdür. Nizami nə deməkdir? Nizami o deməkdir ki, yeryüzündə hər şey nizama salmaq istəyir. Və o deyir ki, həmişə o devirdə də, bu devirdə də onun istədiyi, axtardığı kamil insan problemidir. Nə, indiki zamanədə də bizim nizami fikri aktualdır. Hər zaman kamil insan, əgər yeryüzündə kamil insan olsaydı, bütün problemlər sözsüz ki, həll olunmuş olardı. Bizim Qarabağ problemimiz də həll olunmuş olardı. Biz Nizami Gəncəviyə dahi Nizami deyirik. Onun dahiliyi nədədir? Biz nəyə görə ona dahi deyirik? Əgər biz onun yazdığını oxumasaq, əsərlərini bilməsək, onun dahiliyindən bizim xəbərimiz olmaz. İlk əvvəl onun yazdıqlarını oxuyub və ona əməl eləmək lazımdır. Nizaminin böyüklüyü bir də ondadır ki, bütün dünya onun böyüklüyünü təsdiq edir ki, o ilk növbədə hər zaman əməyə, zəhmətə, çalışqanlığa üstünlük verir. Və sizə də tövsiyəsi o olur ki, hər zaman çalışın ki və gələcəkdə istədiyiniz peşəyə nail olasınız və çatasınız. Təhsil haqqında nə deyir? Təhsil haqqında deyir ki, elm təhsil nə üçün lazımdır? Elm təhsil müəyyən bir kariyerə qazanmaq üçün deyil. Elm təhsil həqiqəti axtarmaq lazımdır, həqiqəti tapmaq üçündür.
Nizami'nin fikrince, Nizami'nin dünya görüşüne göre insan ona göre evli təhsil olmalıdır ki, bu həqiqəti görsün ve həqiqəti başa düşsün. Buyurun efendim. Gəlin hamılıqla alışlayaq. Çok teşekkür ediyorum sizin şahitler, aziz şahitler, hürmetli müəllimlər, valideynler. Ben deyirdim ki, belki de məktəbimizdə belə tədbir oldu. Ben bunu əsaslanaraq deyə bilərəm. Bugünkü, deyək ki, məntiqdə, bugünkü həcmdə, bugünkü məzmunda, bugünkü təqdimatlar səviyyəsində tədbirimiz olmamışdı. Və mən çox sevinirəm ki, biz bunu da alındıra bildik. Yəqin ki, burada ədəbiyyat müəllimlərimiz də var. Elə o özü oturdu, uşaqların nitqinə, ifadələrinə, ssenarilərinə, hər şeyə qiymət verdi. Mən çox minnətdaram. Yəni, biz bu səviyyəyə qalxmışıqsa, belə tədbirlər edə biliriksə də, deməli, biz elə özümüz özümüzə qiymət verməyimiz həm vacibdir, həm də deyək ki, elə faktdan deyir, tərs bir şey yoxdur. Daha bu faktdır. Mən hesab edirəm ki, bugün mən bilmək, heç nədə qüsur tapa bilmədim. O demək deyil ki, mən oturup qüsur axtarıram. Yox, sadəcə mən doğrudan bu qədər hər şeyi yüksək səviyyədə, bizim bu layihə çərçivəsində, deyək ki, layihə məzmununda keçirilən bu tədbir, elə uşaqlarımızın hər cür fəaliyyətini, yaradıcılıq qabiliyyətini bizə çıxartdı. Mən deyəcəm onu da. Mən ilk dəfə belə bir əmirləşdirəcəm ki, doğrudan da məktəbin, məhz valideynlərinin, müəllimin və şagirdlərin əməkdaşlığı sayəsində bu cür tədbir ərsəyə gəlmişdir. Çox xahiş edirəm, biləm ki, yəqin bütün valideynlər iştirak edib. Amma ən fəallarınız varsa da onlara da biz əmirləşdirib, elə onların da adını salaraq. Mən isə öz adımdan, məktəbimiz adımdan otura-otura belə bir qənaətə gəldim ki, Sevinç müəllimənin özünə də, yəni sinifinə də məktəbimiz adından ilin sonunda bir hədiyə hazırlayarıq ki, bax, çox xoşuma gəldi, çox yüksək səviyyədə. Daha söz tapa bilmirəm ki, öz, deyək ki, sizə olan, bax, bu tədbirə olan münasibətimi bildirib. Fəxri Fərmanla təltif olacaqsınız, uşaqlar da və yenə də deyirəm valideynlər də. Hələ belə əmir işləməmişəm, amma onu da işləməyə imkan yaratdığınız üçün təşəkkür edirəm.